Azərbaycanla Ermənistan arasında davamlı sülhün imzalanmasının bölgəmizdə və dünyada sülh və əminamanlıq və sabitlik üçün yeni bir ümid mənbəyi olacağı şübhəsizdir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Prezident İlham Əliyevlə birgə mətbuata bəyanatında deyib. Erdoğan bildirib ki, bu prosesdə Türkiyə Azərbaycanla birlikdə çiyin-çiyinə hərəkət edir. Azərbaycan ilə Ermənistan arasında kalıcı barış anlaşmasının imzalanmasının bölgemiz ve dünyada barış, huzur ve istikrar için yeni bir umut kaynağı olacağı şüphesizdir. Bu süreçte Azerbaycan'la birlikte omuz omuza hareket ediyoruz. Karabağ'da işgalin sona ermesiyle birlikte bölgemizde kalıcı barış için tarihi bir fırsat penceresi açıldı. Bu fırsat penceresinin kapanmaması çok önemlidir. Ermenistan'ın uzun vadeli düşünerek stratejik bir perspektifle bu süreci değerlendirmesi gerektiğine inanıyorum. Türkiye Prezidenti üçüncü tərəfləri prosesi ləngitməyə deyil, müsbət töhfə verməyə çağırıb.